28 ildən sonra Laçın azadlığa qovuşdu. 44 günlük müharibədə Azərbaycanın qələbəsi, Ermənistanın isə kapitulyasiyaya getməsi üç tərəfli sənədin imzalanmasına səbəb oldu. Beləliklə, mühüm hərbi strateji əhəmiyyətə malik olan Laçın işğaldan itkisiz azad edilən sonuncu rayon oldu. Bu günləri Laçın rayonu işğaldan azad olunması hər bir azərbaycanlı insan kimi bütün Laçınlıları da qəlbinin sevincindən dolu edir. Mən bu nöqteyi nəzərdən başda Ali Baş Komandan olan Cənab Prezident və onun müzəffər ordusuna təşəkkürümüzü bildiririk. Laçın uğrunda bütövlükdə Azərbaycanın işğal altında olan torpaqların işğaldan azad olunması uğrunda şəhid getmiş bütün insanlara Allahdan rəhmət diləyirik. Bu şəhidləri dünyaya gətirən ataların, anaların əllərindən öpürük. Qospitallarda, hərbi qospitallarımızda yaralı halda bugün müalicəsi davam etdirilən bütün hərbiçi qardaş bacılarımıza Allah'tan şəfa diləyirik, onların tez sağalmasını istəyirik. Və çox arzuluyuruq ki, bundan sonra Azərbaycan həmişə bugünkü olduğu kimi qələbələrlə qeyd olunsun və Azərbaycan tarixinə bu günlər qızıl hərflərlə yazılır. Təbiət əsrarəngiz gözəlliyi, təbii sərvətləri, bu nimətləri buradan əsirgəməmişdi. 1923-cü ildən şəhər statusu alan Laçın dağlıq ərazidə yerləşir. Şimaldan Kəlbəcər, şərqdən Xocalı, Şuşa və Xocavənd, cənubdan Qubadlı, qərbdən isə Ermənistanla həmsərhəddir. Rayonda bir şəhər, bir qəsəbə, 125 kənd var. İşğaldan əvvəl 217 mədəniyyət müəssisəsi, 142 səhiyyə obyekti, 133 idarə və müəssisə, 100 ümumtəhsil məktəbi, 5 məktəbə qədər müəssisə, 5 musiqi məktəbi, 1 internat məktəbi, bir orta texniki peşə məktəbi və bir rabitə evi vardı. Dünyada ən nadir ağac sayılan dəmir ağac meşələri, 300-400 yaşlı qırmızı palıd ağacları, çoxlu mineral suları, uran, civə, qızıl, dəmir, müxtəlif rəngli mərmər yataqları ilə məşhurdur Laçın. Laçının keyfiyyətli su mənbələri də vardı. Onların 20-dən çoxu müalicə əhəmiyyətli bulaqlar idi. Mineral bulaqlardan müalicə məqsədi ilə istifadə edilirdi. Rayon ərazisində 300-ə yaxın tarixi mədəniyyət və mimarlıq abidələri, onlarla kurgan, qala tipli arxeologiya baxımından faydalı olan abidələr, çoxlu sayda qəbristü abidələr də mövcuddur. Abidələrin əksəriyyəti Qafqaz Albaniyası dövrünün yadigarıdır. Ağoğlan Manastır kompleksi xristiyanlıq memarlıq abidələri içərisində xüsusi yer tutur. 5-6-cı əsrlərə aid olan Ağoğlan Manastırı əvvəllər qəsr olmuşdu. Lakin müxtəlif dövrlərdə dağıntılara məruz qaldığından 9-cu əsrdə kilsə üslubunda yenidən inşa edilərək manastır formasına salınmışdı. Beləliklə ilk növrəsini olduğu kimi saxlayan manastır Alban dövrü memarlığının möhtəşəm nümunələrindən birinə çevrilmişdi. 1992-ci ildə Ermənistan buranı işğal etdikdən sonra məbədi də özününkləşdirməyə başladı. Təmir etmək adı altında divarlar üzərində bir neçə daş yazıları, xeyli Alban dövrünə aid ornament və rəmzləri tamamilə sildi, formalarını dəyişdirdi. Məbədin güya xristiyanlığın Qriqoryan məzhəbinə məxsusluğunu göstərən 26 yazı lövhəsini manastırın divarlarının müxtəlif yerlərinə bərkitdilər. Laçın rayonunda 1-ci, 3-cü minilliyə aid olan İnsan yaşayış məskənləri Mirik kəndində rast gəlinirdi. 12-ci əsrin malikəzdən türbələri Laçın rayonunda yerləşirdi. Eyni zamanda 17-ci əsrin söz sənət sahibi olan Saraşığın məzarı Laçın rayonundaydı. Bu nöqteyi nəzərdən, yəni tarixi nöqteyi nəzərdən də Laçın rayonunun Azərbaycan tarixində mühüm mövqeyi vardı. Laçından söz düşmüşkən dillər əzbəri olan Laçın dəhlizindən danışmamaq mümkün deyil. Balacadan böyüyə hər kəs bu dəhlizin hərbi strateji əhəmiyyətə malik olduğunu yaxşı anlayır. Laçın dəhlizi Gorus, Şuşa, Kəlbəcər, Qubadlı arasında yerləşən coğrafi ərazidir. Ermənistanı Qarabağın dağlıq hissəsinə birləşdirən təchizat və təminat yoludur. Hələ Qarabağ müharibəsinin ilk illərindən işğalçı qonşumuz bu dəhlizi Ermənistanın nəfəs borusu adlandırırdı. 28 ildən sonra isə sözün bütün mənalarında Ermənistanın nəfəs borusu qapandı. Müzəffər Ali Baş Komandanımız və rəşadətli Azərbaycan ordusu sayəsində işğala son qoyuldu. Bütün çətinliklər geridə qaldı. 28 il gözü yolda qalan sakinlər Laçına, Laçın da doğma sakinlərinə qovuşdu. 1 dekabr 2020-ci il, Laçın yenidən doğuldu.